Spider-Man geldi. Veliş'in birinci hissəsini izleyenler deyir ki, kim olacak qonaq? Deyirəm ki, Salih Nəsirov. Birinci babi, Salih Nəsirov. Deyirəm ki, sosial blogger. Yenə belə fikrə gedir. Şəkli, profil göstərəm. Hə, Salih. Deyirəm ki, proses belə gedir. Də. Birinci fikrə gedir. Sonra sosial blogger, blogger deyəndə fikirləşir. Şəkli gözləyir. Aa, tanıyıram, tanıyıram. Məsələsi. Bütün cəmiyyət tanıyır Salih Nəsirovu əslində. Amma araşdıranda Salih Nəsirovun çox fərqli sahələrdə işləri, fəaliyyətləri, iştirakı olub. Amma əslində Salih Nəsirov kimdir? Çox gözəl sualdır. Salih Nəsirov Azərbaycanın məsuliyyətli vətəndaşıdır birinci növbədə. Hansı ki, sosial məsələlərdən, problemlərdən heç vaxt yan keçməyib. Sadəcə olaraq mən özümü 2012-ci ildə kəşf etdim belə bir sosial blogger, sosial məsuliyyətli vətəndaş olaraq. Çünki bilirsiniz, içimdə hələ iki nəfər vuruşurdur. Məsələn, mən keçmişdə cavanlıq vaxtımda hər hansı bir problemin yanından keçəndə yan keçirdim hamısı, hər kəs kimi. Lakin içimdə o vicdan əzəbi vardı, o ikinci tərəf. Hələ mənə deyirdi ki, sən dərə dayanardın, sən dərə kömək eləyərdin, sən dərə ən azı araşdırardın, ən azı soruşardın ki, və belə. Və o içimdə olan iki nəfər hələ vuruşurdu bir-birində. Və belə oldu ki, mən təşkilata düşdüm, humanitar təşkilatıdır uşaqlarla bağlı və orada ikinci hissə, ikinci tərəf başladı qalxmağa və oradan hər şey gəlir, irəli gəlir. Artıq 10 ildir. Artıq, da bəli. Deməli, bu təcrübə sosial sahədə, bu humanizm, ondan sonra cəmiyyətin bütün problemlərini, yəni artıq mən bunu görürəm deyə və hər dəfə paylaşanda və yaxud da rəy bildirəndə mən artıq bilirəm bunun kökü hara gedir və bunun problemi necə həll etmək yollarını artıq bilirəm və paylaşıram. Amma bu bundan öncə mən keçmişdə dizayner olmuşam, web dizayner. Deməli 1997-ci, 98-ci illərdə haçan ki Azərbaycanda internet yenicə başlayan ərəfələrdə ki ilk web dizaynerlərdənsən. Bəli, bəli, bəli. İlk web dizaynerlərdənəm və eyni zamanda o vaxtları internet ümumiyyətlə web statik idi. O ərəfələrdə deməli mən başladım araşdırmağa web sahəsini və gördüm ki dünyada trend daha çox dinamik. Yəni flash, makromedia flash web sayt səhifələrinə üstünlük verilir və başladım makromedia proqramını öyrənməyə. Və məndə uğurlu alındı. Çünki bundan öncə də mən gənc yaşlarımda mən rəssam olmuşam. Yəni 1986-87-ci illərdə mən bu Azidə yerləşən 28 may küçəsində orada rəsim qaleriyası var. Keçmişdə o eseri vaxtında o Tofiq, indi Tofiq İsmailov adınadır. Keçmişdə isə Yuri Qagarin adına idi. Mən orada deməli, getmişəm rəssamlıq dərsinə, dərnəyinə və yəni dizayn bununla bağlıdır. Yəni mən rəssama və web səhifələr yaradanda bu dizaynla kompüter texnologiyanı birləşdirəndən bu yarandı web səhifələr. Və başladım sıfırdan, yəni əllə çəkirdim. Hətta düymələrə kimi əllə çəkirdim. Yəni orada bütün alqoritm, action script hamısı sıfırdan. Yəni indiki kimi hazır templatelər yox idi. Sən sıfırdan yaratmalı idin. Yəni hansı bir şirkətlə işləyirsən və yaxud da bir fiziki şəxslə işləyirsən, müğənninlə işləyirsən, tanınmış bir şəxslə işləyirsən, əvvəlcə onu necə siz indi məndən
danışırsınız, araşdırırsınız. Mən də bax belə həm şirkət haqqında, hansı ki indi araşdırmaq daha asandır. Bəli, mən onda öyrənirdim, fayllarını işləyirdim və ondan sonra o səhifəni yaradırdım. Aylarla ona vaxt sərf olunurdu və uğurlanırdı. Ən populyar işlərimdən biri, deməli human.az səhifəsidir. Bilmirəm tapmısınız yoxsa? Tapmışıq əlbəttə. Yaxşı araşdırmışıq. Zülfiyyə xan babayın səhifəsi birinci biz partlayış orada oldu. Bəli, mükafat belə almışdı. Mükafatlar da almışdı. Nə mükafat idi o? Beynəlxalq mükafatlardır. Yəni siz əgər hər hansı bir beynəlxalq yarışlarda öz səhifənizi əlavə edirsiniz, yarışlara qatılırsınız və onlar jürilər seçirlərsə və sizə mükafat göndərirlər və udurdum mən birinci, ikinci yerlər. Hətta Azərbaycanda o vaxtları ulduz müsabiqəsi var idi. İlk dəfə idi Azərbaycan internet məkanında belə bir yarış keçirilirdi və o mən iki səhifəmi yamladı ki, iki internet səhifə yaratdığım, iki internet səhifəni əlavə etdim yarışa. İkisi də uddu. Biri birinci yeri, biri ikinci, ikinci. İki yerin sahibinin ikisi də. Bəli. Yəni oradan, yəni keçmişdə bununla məşğul olmuşam. Sonra müxtəlif yerlərdə çalışmışam. Yəni avto bizneslə məşğul olmuşam. 2003-cü ildə, bilmirəm siz onu, amma onu araşdırdım. Avto biznes avto biznesə elə bir keçid eləsək, mövzu gedir başqa yerə. Elə bir ki, daha doğrusu peşə dəyişir. Çox maraqlıdır. Niyə web dizayn atdın? Yox, web dizayn atmamışdım. Əksinə, mən elə o davam etdirirdim. Sadəcə olaraq 2003-cü ildə mən İtaliyada bir şəxs mənlə əlaqəsi saxladı. O maşınlarla məşğuldur. Yəni ikinci əl maşınları, yəni avto biznesi belə. Bəli, bəli. O mənə yazdı ki, bəs araşdırdı, o da araşdırdı ki, Azərbaycan kim bu sahədə yaxşı bacarır və araşdırma nəticəsində mənlə əlaqə saxladı. Və dedi ki, bəs mən Azərbaycana idxal etmək istəyirəm bu maşınları. Mən burada alıb idxal etmək istəyirəm. Mənə internet səhifə lazımdır. Mən də o vaxtları, yəni maşın xəstəsiyəm ümumiyyətlə, mən maşın sevirəm. O vaxtlar YouTube kanalında köhnə kontentləri baxanda görmək olur. Ümumiyyətlə arzusunda olmuşam ki, özüm şəxsi maşını olsun, maşınım olsun. Şəxsi avtomobil brendi. Bəli, özümün olsun, öz pulumu aldığım maşınım olsun. Aha, tamam. Yani. Başqa bir o və mən dedim ki, mən, o vaxtları onu qeyd edim ki, saytlar çox baha idi. Yəni 1500, 2000, 3000 dollara başa gəlirdi. Bu həqiqətən də 2 dolların əslində başqa dollar. O vaxt üçün də çox böyük pul idi. Böyük pul idi, bəli. Ev almaq olardı hətta bəzən. Ev yox, yəni maşın almaq olardı. Maşın almaq olardı. Bəli. Deməli mən də dedim ki, mən mən təklif etdim, qarşılıqlı təklif etdim. Dedim ki, gəlin mən saytı özüm eləyəcəm. Bu mənim investisiyam olacaq. Yəni siz ödəmirsiniz mənə. Və biz birlikdə başlayaq. Siz, çünki onun partneri yox idi Azərbaycanda. Və mən başladım bununla araşdırmağa ki, bu işlər necə gəlir, gömürükdür, o da qabaq Sultanpədə idi gömürük. Getdim ora, baxıram toz torpaq içində, görürəm böyük növbələr, balaca pəncərə, yəni çox belə dəhşətli vəziyyətdir. Söhbət neçənci ildən gedir? 2003-cü ildə dəqiq. Bəli, bəli. Başladım araşdırmağa, bu proses necə olur, simiyer nədir, nə bilim, avtoprevozçiklər nədir bu ondan sonra rüsumlərlə gömrük rüsumu və s. aksiz o vaxtları yox idi, üzr istəyirəm. Bununla başladım araşdırmağa. Belə oldu ki, orada da bir belə deyək də qərar verici şəxs, adını çəkməyim, onun otağına daxil olanda sual vermək üçün, görürəm o əsəbləşmişdi, ondan əsəb problemi var kompüterinə. O da heç kim bu kömək elə bilmirdi, qışqırırdı da. Dedim ki, nə problemdir? Əşi deyir, işləmir. Deyirəm, onlar baxın. Dedi, sən başın çıxır. Deyirəm, bəli. Baxdım, düzəltdim onun nastroykasını da. Düzəldi. Başladı öpməyə mənim. Allah səni göndərir. Nə üçün gəlmişsən? Deyirəm, mən maşın zadına. Problemi yoxdur sənin üçün. Elə bil ki, o vaxtda da bu mənə düşərli oldu. Bütün problemlərim də deməli, həll olundu. Və adama dedi, qayıtdım, dedim ki, mən hazıram. Göndər. Birinci partiyanı vurur. Sırf Skype-dan, bir-birimizi tanımadan, sırf etimad, inam üzərində o vurur 3 dənə maşın, öz vəsait pulunu alır. O vaxtları orada 3000, 3500, 4000 avro idi işlənmiş maşınlar. BMW Mercedes-in söhbət gedir ikinci əl. O verir, vurur şeyə, maşına. Mən burada tapıram kim ki, poligon şirkətlər, kim ki məşğuldur o tır aparan şirkətlər.
vururuq, gətiririk. Burada mən rəsimləşdirirəm, gömrükdən keçirirəm və başlayıram satmağa. Paralel olaraq bax belə. Və eyni zaman özüm sürürdüm. Yəni o birinci dəfə o maşın, NMS maşını, Alman maşını oturmaq, o drive, o hissi mən... Second hand-in həzi. O vaxtları second hand üçün cəmat pulları yığırdı. İnamarka adı var idi. Bəli, o vaxt ancaq Jiguli var idi. Yəni heç Koreya maşını da yox idi. Jiguli var idi və ikinci əl Alman maşınları idi. Hı-hı. Avtomat. Yəni biz mexanika sürən insanlar birdən bir avtomat. Şüşənin özü düşməyi, hidravlika sükanı. Aha, onu gördük, bu nədir? Yəni o həz, o həvəs, o hisslər, mən onu heç cürə izah edə bilmərəm. Möhtəşəm idi. Həqiqətən möhtəşəm idi. O qədər mən necə deyim, həvəslə bu işə girişdim və uğurlu dalındı və başlayırdım. Web dizayn qaldı. Yox, web dizayn işləyirdi. Web dizayn sayəsində olmuşdu da bunlar hamısı. Və başladıq artıq gəlir artmağa başladı və o hətta gəlib çatdı ki, mən artıq ayda bir neçə maşın dəyişirdim. Oy, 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 oy. 2003-cü illərdə. Məhəllədə hamısı baxırdılar ki, bu... Nə işlə məşğuldur? Camat 10 ildən pul yığır, bir dənə maşın olur, bu ayda 2 dənə, 3 dənə maşın dəyişir, bu nə məsələdir? Oy, oy, oy. Yəni, mən gətirirdim, sürürdüm, satırdım, sürürdüm, oy, satırdım, sürürdüm, satırdım. Sonra öz sevdiyim maşın var idi, iki qapılar mən üstünlük verirəm, üstü açıq maşınları, o ən sevdiyim maşınlardır və ən sevdiyim brend də BMW-dür. Və belə-belə bizneslə, o da davam etdi 2008-2010-cu ilə kimi. Avtokredit başlayandan sonra mən başa düşdüm ki, bu artıq... Başqası. Bu sahə artıq öləcək. Çünki insanlar üst tuturlar Korey maşınlarına və salonlara artıq 30% ilkin ödənişlə kreditə maşın götürməyə başlayırlar, təzə maşın. Mən başa düşdüm ki, bu artıq bu biznes... Bu başqa yol idi artıq. Bu paralel yol idi. Bunlar hamısı paralel yollardır. Yəni web dizayn qalmaq şərti ilə. Ümumiyyətlə web dizayn mənim karyeramdan belə deyək də əsas çığırlardan demək olar. Bəli, çünki hamısı onunla əlaqəli idi. Biznes, yəni bütün fəaliyyətim də məhz kompüterlə, məhz web saytlarla, prezentasiyalarla əlaqəli olduğu üçün mənim əlaqələrim də insanlarla əlaqələrim də bundan üzərə qurulurdu. Yeni bizneslər də bundan əlaqəli idi. Hətta mənim bu sosial sahəm də onunla başladı. Yəni ilk mən təşkilata qoşulanda məhz sayt yaratmaq məqsədi ilə qoşulmuşdum. UAFA təşkilatına 2012-ci ildə, yəni sayt yaratmalı idim. Amma mən o faylları, o materialları oxuduqca, o iş prinsipindən tanış olduqca yaxından mən başa düşdüm ki, bu mənim üçün sayt deyil, bu mənim üçün artıq həyat tərzidir. Və mən başladım buna daha dərin getməyə və belə-belə blokçuluk ortaya çıxdı sonda. İndi nə maşın sürürsən? İndi mənim Opel-di sadəcə. Yəni o elə belə. Mən bu maşına yəni sırf A nöqtəsindən B nöqtəsinə çatmaq üçün baxıram. İndi yəni mən artıq o həvəs. Yox, həvəs var yenə də. Məndə yenə də BMW-di, üstü açılan iki qapılı maşındır. O axara kimi qalacaq. Sadəcə olaraq indi mənim yəni hər yaş dövrün özünə məxsus istəkləri olur, arzuları olur. Mən onu yaşamışam artıq. Məncə o maraqsızdır indi. Yəni mən velosiped də sürürəm, skuter də, yəni yəni sadəcə yəni at da sürürəm. Hə, onu da görmüşəm. Özü at ən sevdiyin Heyvandır. İtləri də çox sevirsən. Ümumiyyətlə, bütün heyvanları çox sevirəm. Pişikləri də çox sevirəm. Ümumiyyətlə, mən bir məsələ burada istəyirəm diqqəti yetirəm. Bax, bu heyvansevərlik ki var, bu humanizmdir. Bəli. Əslində, bu bizim cəmiyyətdə uşaqlıqdan aşılanmalıdır uşaqlara, valideynlər tərəfindən ki, bu heyvanlara sevgi aşılanmalıdır ki, insan humanist böyüsün. Bilirsiniz, bizdə bu, bax, əksər pişir, təbiətə başda olmaqla. Eyni zaman. Yəni, biz cəmiyyəti belə qurmalıyıq ki, yəni gənc nəsli uşaqları ki, gələcəkdə onlar qeydinə qalsın həm heyvanların, faunanın, floranın, ətraf mühitin, insanların qayğı keş olsunlar. Bunlar hamısı buradan gəlir. Əvvəlcə heyvana qayğı göstərirsən, sonra insana. Yəni bu yoxdursa sən insana qayğını yəni bu adam başa düşmür. Bunun qayğı nədir? Yəni
Bilirsiniz, dəyərlər məsələsi var. Humanizm. Avropada məhz humanizm üzrə qurulub bütün dəyərlər. Məktəbdə, bağçada bundan başlayırlar ki, və o cəmiyyət sağlam düşüncəli cəmiyyət olur. Normal, adekvat, sivil cəmiyyət olur. Və siz bayaqlar deyirsiniz ki, avtobusda yana kim nəhəsə vuranda biçim partlayır. Yəni, adekvat reaksiyadır. Amma onun üçün normal reaksiyadır. Niyə? Çünki onun uşaqlığı travmalı böyüyür. O bilmir. O görüb pişiyə itə paşol təpik vurmağı görür. Onun üçün normaldır, bəli, bəli. O belə görür. Murdardır, buna yaxın gəlmək olmaz, vur, öldür. Yəni, o pişiyi vuran, uşaqlıqda döyən, gözünü çıxadan, böyüləndə neyəcək? Uşağı böyük insanı tələf edəcək, öldürəcək təbii ki. Bu, bundan zəncir bağlı məsələlərdir ki, istəyirəm ki, sizin verilik çərçivəsində də adət o qurumlar, orqanlar buna nəzər yetirsin. Ələ xüsus bu təsir nazirliyi, yəni bağçalar, məktəblər, yəni bu humanizm aşılanmalıdır. Uşaqlıqdan düzgün dəyərlər üzrə qurulmalıdır bizim təhsilimiz, bizim cəmiyyətimiz. Heyvanlarla bağlı paylaşımlarda heyvanların sterilizə edilməsini də təbliğ eləyirsən. Bəli. Ki, bununla bağlı bir çox fikirlər var. Makanik şəkildə. Bunu bəzən təbiətin prosesinə qarışmaq kimi dəyərləndirirlər. Düzdür, orası düzdür. Lakin biz baxırıq, əgər bugünkü gündə reallıq nədən ibarətdir? Bizim çöl itlərini yenirlər, öldürürlər. Tüfənglə vurduq, öldürmək yaxşıdır, yoxsa sterilizə edib ona həyat bəxş etmək hansı daha yaxşıdır? Bizim başqa metod varmı bu cəmiyyətdə? Yandırırlar, öldürürlər, güllələyirlər. Bu da vəhşilikdir təbii ki. Bu da yol verilməzdir. Ona görə onun çıxış yolu, yəni bizə deyil, ümumiyyətlə bütün dünyada belədir ki, bunun çıxış yolu sterilizədir. Yəni, təbii irsim artımı dayandırılmasıdır. Yox, sən əgər bu heyvana ötəli götürürsənsə və bunun sabahları, bu balayacaqsan, bu balalara baxacaqsansə, buyur, get götür, apar evində, həyətində saxla yenə, bəslə yenə. Yox, bu çöl heyvanıdırsa və sən buna baxmırsansa, bu da təbii ki, bu balayacaq, çoxalacaq, bu yemək istəyəcək, yemək istəməyəndə başlayacaq, agresiv olacaq. Bu insanlar buna məsuliyyət daşımalıdır, cəmiyyət məsuliyyət daşımalıdır. Adəti orqanlar buna məsələyə daşımalıdır və bunun çıxış yolu normal, sivil çıxış yolu budur. Yəni, mən bunu velosiped icad etməmişəm. Bu, bütün dünyada belədir. Əgər sən qarşı çıxırsansa buna, onda götür o iti, o pişi, apar evində saxla və imkan vermək sterilizə olsun. Amma sən ona baxmalısın, məsələyə daşımın. Sən məsələyətin yükün altına girərəsən, yox. Onda sən danışmağa da haqqın yoxdur, bəbələb. Yəni, sivil çıxış yolu. Bəli, bəli. Yəni, sıxınacaqlar ayrılır. Bütün çöl heyvanları, küçə itləri toplanılır, sterilizə olunur. Bir qismi yenədən buraxılır həmin öz təbiətə, digəri qismi saxlanılır. İndi o saxlanan qismi biz kimsə götürüb evində götürə bilər öz üçün. Yəni, kimsə onu orada elə bəsləyə bilər, oynaya bilər. O da bir rehabilitasiya növüdür. Uşaqlar gedib orada. Osta vaxtları da onlara yem verə bilərlər, onlara oynaya bilərlər. Bu da normal bir praktikadır. O qədər belə həm təcrübə baxımından, həm də ki, fəaliyyətin baxımından maraqlı yerlərə toxunuruq ki, mən ona uyğun suallar verəm, amma başlamaq istəyirəm elə əvvəldən də. Hansı ki, bu əvvəlki dönəmlə bağlı bir-iki dənə suallarım qaldı. Okay. Akanik, Azərinet haqqında internetdə demək olar ki, məlumat yoxdur. İndiki nəsil üçün. Amma Azərinetin nəsli, Azərinetin kuruğu, belə deyim, Azərinet uşaqları, biz belə tapdıq ki, belə bizim kuruq, bizim uşaqlar, Azərinet pakaleniyası. Kimdir bunlar? Onlar bayaqları biz danışanda qeyd etdik, öyle Samirdir biri. Ondan sonra onlar səhvlənilir. Yarısız Amerikadadır. Yəni, biz Facebook üzrə bir-birizi tanıyır, dostluqlarımız var. Amma belə yəni tapmaq üçün o serverlər yoxdular əslifslər olsun. Hansı ki baza yığılmışdı məlumatlar, o serverlər yoxdular. Bakılılar var idi, Azərinet var idi. Yəni o server olsa, onda o məlumatlar olar. Mən bilən disput da yoxdur. Bağlanıb mən bilən. Mən əmin deyiləm. Amma onu yoxlamaq lazımdır. Mən çünki yazmışdılar ki, Ali mənim disput az. Bəli, bəli. Yoxlaya bilər ki. Yoxlaya.
O da Azeniyyat kimi bir platformadır. Bəli. Forum. Forumdur, bəli. Keçmişdə qabaq Facebook'dan əvvəl forumlar var idi. İnsanlar orada öz fikirlərini azad ifadə edirlər. Amma orada hər kəs öz nickname. Mənim nickname Super Silver idi. Hər kəsin bir nickname var idi. Yəni o dönəmdə onlar... Qalıb səhv eləmirəmsə. No, tamam başqa formatdır. Bu site kimi işləyir elə bilir. Aha. Yox. O sayt kimi işləyir. Amma forum, yəni, forum kimi qalmayıb. Yox, o isə... Yadımda da forum kimi, hətta mən də qeydiyyatdan keçmişdim. Çox gözəl bir şey idi. Yəni, orada alqı-satqı da var idi. Müəyyən hər bir, təbii ki, rus dilli var idi. Azərbaycan dilli. Dinə aid var idi. Avtomobillərə aid var idi. Klublar var idi. BMW klubu, Mercedes klubu və s. Belaxır. Və orada yığışırdılar. Cəmaat... deməli hər klubun sanki uşaqlar hər həftənin 5-ci günü yığıncaqlar olurdu. Bəli, çox gözəl bir cəmiyyət icma formalaşmışdı. Ondan sonra Facebook, daha sonra Instagram, TikTok və artıq insanlar hələ özü üçün bir belə platforma yaratdı da. Başlayırsınız. İndi belə çıxır ki hərə özlüyündə bir Azərinətdir, bir Bakılılardır, bir disputdur. Yəni Facebook forumları öldürdü. Də? Demək olar. Belə olar. Humanaz nə oldu bəs? Human... Çünki sözünü balla kəsirəm. Video, yəni bir videoda belə təntənəli şəkildə səni təltif eləyirəm bununla bağlı. Hı-hı. Mükafat almışdım. Bəli. 2005-ci il idi, səhv etmirəmsə. World Summit Award idi. Yəni bir, o həmin deməli yarışdı belə deyək də. Orada bir neçə segmentlər vardı. Government sayəsində mənim saytım idi və mən government e-governmentdə mən bunu qazandım. Digər sahələr də var idi. Və möhtəşəm bir layihə idi. 2003-cü ildə xatırlayıram, mənə zəng gəldi. Salih Nəsirov, bəli. Milli Təhlükəsizlik Nazirliyindən xahiş edir, sabahlar saat 10-da gələrsiz sorumu. Yad boyu, yani bağlı nömrədə mənə zəng gəldi. Mən biraz... Hə, var indi görsən bağlı nömrə? Yəqin ki, var. Hə. Mən biraz həyəcanlı, uşaqlar da qalmış, oturub, nə oldu, nə kim söyləyib, deyim ki, ona bənzər bir şeydir. Hə, artıq düşünürəm ki, mən neynəmişəm ki, MTN mənlə maraqlanır da. Yaxıb, mən... Həsə bəlkə xakirlik eləmişəm, kimsə saytını dağılmək ki, kimsə hesabını. Özümə fikirləşirəm ki, mən nə eləmişəm ki, mən MTN niyə bilim, mən də maraqlansın. Heç nə demirlər, gəl saat 10-da filan yerdə. Ad boy. Tara zəng edəyəsən, bilmirsən daha kibirdir. Bəlkə bu, o vaxtı prank da yox idi, qədəm desin ki, bu şaka yapırdı mənlə. O üçün mən də fikirləşirəm ki, ay Allah, vəs salam da, indi atamı işdən çıxadarlar, orada budur, aləm qarışıb. Beynimdə belə heç kimdə şey demirəm, qorxudan. Həm də həyəcandan. O üçün səhərsə gün üzümü qırxıram, pencəyə zadı yerim, gəlmişəm ora. O üçün nazirin köməkçi düşür aşağı. Deyir ki, ben deyirəm ki, biz sizə sual verim olar, bu xeyirdir, yox şəhərdir. Yəni, deyir, narahat olma, hər şey yaxşıdır. Ha, yaxşı. Gedirik. O köyünə, o MTN KQB-də, yəni o binası labirintlə getdim. O düşürük, qalxır, liftə minirik. O, yəni orada məni tək bıraxsa, mən itirərdim orada. Açıq deyim. Qaranda koridorlar. Axırda böyük bir kabinətə girdik. Qəbul otaq. Böyük bir qapılar. Nəhəng qapı. Ömrümdə ilk dəfə belə qapı görürdüm. Onlar açılır. Namiq Abbasov idi o vaxtları. Keçmiş MTN rəisi, nazirim. Şey, kişi belə gəl. Salam, buyur, otur. Hələn başa düşmürəm. Mənə baş verir. Başa düşürsünüz. Yəni, neçə yaşım var? 23 yaşım var idi mənim o vaxtlar. Deyir ki, biz deyir, Jenevada bizim konferensiya olacaq. Biz ora möhtəşəm bir məhsulla çıxmalıyıq. Biz də araşdırmışıq ki, yəni bu sahədə sənsən ekspert. Mənəm ekspert. Bəli. Mənə deyilmişdi ki, yəni köməkçi deyilmişdi ki, deyir, orada sən danışmırsan. Sadəcə oturursan, maksimum başından şey edirsən, amma özün danışma da, yəni ağzı açma. Dedim, yaxşı. Bacara bilərsən, dedim, bəli, bəli. Dedim, nə deyib, yox.
Başa düşürəm ki, böyük bir işdir. Yəni, adi bir iş, bir sayı üçün bir ay vaxt lazım. Bu, mənə bir həftə vaxt deyir. Deyir, bir həftə vaxtımız var. Bacararsan, mən də baxıram köməkçiyə. Köməkçiyə belə dedim, bəli, bacararam. Həqiqətən bacardın? Bəli, bəli. Amma necə bacardım, onu gələcəyəm. Bacarmasaydım, Humanaz haqqında biz mükafat da almazdım. Deməli, biz sənə bütün məlumatları veririk. Bu Xocalı soyqırımla bağlı, erməni terrorla bağlı bütün məlumatlar, audio, prexvaz hamısını təqdim edəcəyik. Nə lazımdırsa, maşını da vermişdə mənə, A31 ilə keçmiş. Sən sadəcə işdə gələ. Bizə bu məhsulu hazırla gələ CD variantda. O vaxtları Sabuhi Records var, yadıma düşdü. O biz orada onu dərc etdik. Və CD məlumat getməlidir Cenevaya. Orada təqdim olunmalıdır, həm göstərilməlidir prezentasiya, eyni zamanda paylanmalıdır papkala, qovluqlarda bütün o ölkələrin nümayəndələrinə. Bu propaganda idi. Eyni zamanda həqiqəti söyləmək üçün. Azərbaycan həqiqətlərini bəli, bəli. Dünyaya çatdırmaq. İlk dəfə, bax, belə deyək də, belə böyük bir auditoriya çıxışı idi. Və orada mən qeyd etdim ki, deyim, cənab nazir, ola bir təklif edeyim. O köməkçi baxır mənə, deyir, tapışırmış. Dedi, buyur, buyur. Deyirəm ki, biz təklif edirəm ki, CD-nə əlavə bərabər bunun web sərfəsini də yaradaq. Çünki CD məhduddur. Kim adam baxmayacaq, kim itirəcək, kim ümumiyyətlə atacaq arası. Amma web səhifə bütün hər kəsə bir çatacaq. Eyni materialı, kopyasını biz yükləyək serverə, internetə və paylayaq bunu. Köməkçin deyək, görürsən, bu gələcəkdir. Ölkənin gələcəkdir, Azərbaycan gələcəkdir. Belələrin qədrini bilmək lazım. Görürsən, tərif zat. Onu da eləyirik. Onu da eləyirik. Mən başladım işləməyə. Mövcud materialı verildi. Mən də fikirləşirəm, bunu necə eləyim? Dizayn sıfırdan, hər şey sıfırdan. Musiqisi, bunun nə bilim, şəkilləri, bunun qanı, zadı, hamısı. Ola nə görürsünüz, hamısı əllə çəkilib. Gecə gündüz ofisdə çıxmırdım. Səhərdən axşama kimi. 7 gün. 6 gün biz onu qutardıq. 6 günə. Çox, biz dedim də, mümkün olmayan şeyi biz bacardıq da. Mümkün olmayan bir şey. Mənə köməkçi dedi ki, tibin nurdan bir rejizini pomidnik pastaydı. Mənə dedi o vaxtları. Yəni, həqiqətən də mühtəşəm bir şeylədir. Özü də həvəslə işləyirdim də. İki dəfə işləyirdim qulağımda periqavurlar. Erməni dilini iki dəfə işləyirdim. Öz qulağımda qabaq işləməmişdim. Oradan buradan, o şey, hamısı bütün məlumatlar. Həm yüklənirdim məlumatcası, həm dəhşətə gəlirdim videolar görəndə, fotolar görəndə. Təsirlənirdin həmin videolar. Dəhşət tükdən biz olurdu ki, bu həqiqətlər özümdə yüklənirdim. Siz necə siz yüklendiniz o araşdıranda. Mən o 3 qat belə yüklənmişdim. Və eyni zamanda mən işləməliyəm də, söz vermişəm, bir cəmat gözləyir. Və həqiqətən də bir ərsək çıxartdıq, bir gözəl, bir möhtəşəm iş. Ermənilər çox narazı idi, nə qədər axtakalar var idi, dost axtakalar server bağlamaq istəyirdilər, mənə nə qədər qarqışlar, hədə qorxular, nə bilim, e-maillər yüzlərlə belə hədə qorxular gəlirdi. Sizi tapar öldürərək məhfillərik belə, bu yalandır, siz iftiralardır, nə bilim. Nəsə, biz bunu yaratdıq, hazırladıq, təşəkkür etdilər mənə. Ondan sonra ermənilərin o atakası belə replika kimi deyim. Bugünə kimi bəlkə davam edir. Mən heç vaxt o vaxtda da fikir vermirdim. Özəlliklə Salih Nəsirova qarşı müharibə dövründə də gördük biz dəhşət, bunu. Dəhşət idi. Yəni hamımız xatırlayırıq ki, o nə qədər blokdan çıxarmaq üçün, ondan sonra o rəylər, dəhşət idi. Storylərin silinməyi, Elton John'a olan rəylə hamısını izləyir. Virtual müharibə idi. Əməllə başladı virtual müharibə. Yəni iki bizdə iki deməli bu frontda bizdə müharibə gedirdi də. Həm arxa cəhbədə, həm ön cəhbədə əməlli başlı qızğın müharibə gedirdi və mən də bir döyüşçülərindən biri orada canla başla vuruşurdum. Əməlli başlı vuruşurdum. Çünki biz onlar kimə qarşı daha çox qəddar edirlər? Rus dilli, ingilis dilli. Bəli. Yəni, Azərbaycan ne bilirsən, o qədər fikir vermirdi. Amma rus, ingilis, sən artıq çıxırsan böyük auditoriya, dünya auditoriyası və insanlar qaradan səni də oxuyur, onu da oxuyur. Artıq objektiv fikir yaranır və biz möhtəşəm bir hərəkətə keçdik. Gecə gündüz. Mən bəlkə də o qədər yorulmamışdım heç. Müharibə dövründə. Heç Humanaz saytın yarandı da bəlkə o qədər yorulmamışdım. Humanaz, yəni sonu nə oldu? Humanaz işlədi. İndi bilmirəm aktivdir yoxsa yox. Yəni, deyil, səhv eləmirəmsə, mən yoxlamışdım. O serverdə, onun sualı MTN-ə vermək lazımdır ki, yəni onların serverlərinə yerləşdirilmişdi sonda. Çünki ataklar çox oldu və onların materialıdır, yəni yenə də onlardadır.
Yəni o sayt, o server, yəni isxod nə fayllar deyirlər də, onlardadır. İndi onlar istəyirlər aktivləşdirərlər, istəyirlər başqa server yerləşdirərlər, amma o böyük bir rezonans doğurdu, səs-səda saldı illər ərzində. Yəni müharibə dövrü haqqında olan söhbətlərimizdə və sənin bütün bu dünyaya qarşı olan reaksiyalarında Facebook və Instagramın özəlliklə sənə qarşı yəni fərqli bir münasibəti var idi. Sanki orada oturan qərəzli şəkildə bunu eləyirdilər ki, story-in səndən icazəsiz silinməsi, yəni sənin blokda qalmağın bir aya qədər. Necə oldu? İki Instagram hesabı işlədi. Məcbur oldum, rezerv səhifə açdım. Və onların belə deyildi, addımlarına mən əks addımlar fikirləşirdim. Yəni improvizasiya kimi fikirləşdim necə eləyim və heç cür alarda alınmırdı. Məsələn, Telegram var idi, Telegram bağlaya bilmirdilər. Ondan sonra digər şəbəkələr var idi, səhifəm var. Çünki mənim profilim var və səhifəm var Facebookda. Hər ikisini işlədirəm. Və Instagramda iki dənə səhifəm var. Rezerv səhifə ona görə yaranır. Bir dənə YouTube biraz daha pasiv YouTube, dövrdə. Facebookdan qabaq YouTube-da idim. Amma sonra mən başa düşdüm ki, YouTube daha peşəkar platformadır. Yəni, televiziya analogıdır, yəni alternatividir əslində. Yəni orada bax belə studiya kimi, yəni peşəkar kameralar olmalıdır, işıq olmalıdır, mikrofon olmalıdır. Yəni bunlar hamısı aparatur olmalıdır. Yəni bu ən əsası komanda olmalıdır və yaxşı komanda olmalıdır. Və sənin bütün bu komandandan, bütün alətlərindən asılıdır sənin YouTube-dakı keyfiyyətin, yəni broadcastın və s. və ilaxır. Yəni bu mən başa düşdüm ki, mənim deyil. Mənim sahəm deyil və yalancaqdan gedib orada boş-boş yəni mənim paylaşdığım kontent məhz Instagram uyğundur, məhz Telegram uyğundur. Daha çox xəbər, xəbər belə deyək, önəmli məlumatlar və maarifləndirici məlumatlar mən paylaşdığım üçün o platforma buna uyğundur. YouTube isə daha çox belə deyirəm, əyləncəli, hətta peşəkar interview, məsələn, Dutti obrusudur. Bunlar hamısı, elə Qardon özü də. Bunlar peşəkarcasına, bunlar televiziyadan gəlmiş şəxslər və sadəcə özü üçün öz televiziyasının kanalını açmış YouTube-da. Yəni, YouTube sənə bu imkanı yaradır. Ona görə bu, burada komandasız mümkün deyil. Avadanlıqsız bura mümkün deyil. Ona görə bu mənim platformum. Yəni, avadanlıq komanda bir tərəfdən bunun ssenarisi müəllifi olmalıdır. Bunun, nə bilim, script writer-dir, odur, budur, bütün kimsə hazırlamalıdır, kimsə oxumalıdır, kimsə bunu. Həm də YouTube video kontent paylaşır və orada hər şey deyir. Amma digər sosial şəbəkələrdə məhduddur. Sən informasiya, məhz bildiyin informasiyaları paylaşaraq daim, instant, yəni Instagram sözünün özünün mənası da əslində odur, yəni instant, bu dəqiqə nə baş verirsə paylaş. Oradakı paylaşımlarda, mən də yaxından izləyirdim, Johnson's Baby-nin sənə qarşı olan, bəli, sənə qarşı olan bir xüsusi hərəkəti var idi. Bunu bilənlər də var, bilməyənlər də var. Nə etmişdilər onlar? Sadəcə mən onlar deməli güya əvvəldə dəstəkləmişdilər erməniləri. Ya çox bir dənə rezonans olmuşdu orada. Hə, sonra onlar səs-küy qalxdı. Onlar göy pozdular və üzrxahlıq postunu yazdılar. Amma üzrxahlıq postu yalnız Azərbaycan üçün aktiv idi, digər ölkələr üçün deyil. Yəni biz aldatdılar bizi. Bəli, aldatdılar. Mən digər deməli mənə izləyicilərim digər ölkələrdən dedi ki, biz onu görmürük o postu. Və dedim, aha. Necə? Screen mənə at. Screen atdı, gördü ki, o post yoxdur. Amma başqaları üçün o post var. Necə ki, Reels biz görmürük. Dünya görür, də? Eyni bax belə. Və mən ona ifşa etdim, yazdım ki, siz yalancaqdan bu türk ayları atmışsınız. Yəni, ümumiyyətlə, dünya üçün siz üzr etməmişsiniz, yəni Azərbaycan üçün. Biz də özümcə ha-ha-ha edirik ki, yəni, Johnson's Baby biz bizdən üzr istəyir. Onu mən təqliyəndə, o ifşanı, yəni screen-i paylaşanda. Necə də düşünmürlər, belə. Onlar məni şikayət etmişdi, Instagram məni bloklamışdı. Amma 24 saat ərzində mənə bərpa etdim. O paylaşım təbii ki, silinmişdir, amma kifayət qədər auditoriyaya çatdı o məlumat ki, yəni bu fake manipulyasiya idi. Yəni belə manipulyasiyalar çox idi əslində və biz çalışırdıq ki, onları ifşa edək və elətdik. Müharibə dövründə hamı operativ olaraq nəyisə paylaşmağa çalışırdı. Yəni kimsə bir xəbər alan kimi ən yaxınlarını ötürürdü və bu operativliyin də ən pik həllərindən birini
sənin profilində görürdük. Amma bəzən məlumatlar sanki yoxlanılmadan paylaşıldığı hallar olub. Özün də silirdin bunu yani. Bəli. Niyə? Çünki paylaşmağa tələsirdin bəlkə. Yox, o qədər də yox. Bu əsasən də şad xəbərlərlə bağlı idi. Rəsmi dəqiqləşməmiş məlumat məndilər ki, yəni şey eləməyək. Və ona görə mən pozurdum. Və eyni zamanda, məsəl üçün, bir iki dəfə biz ehtiyatsızlıqdan paylaşmışdıq görüntüləri. Yəni, bəli. Yəni bizə sonra məlumat verdilər ki, o ermənilər o koordinatları şey eləyə bilərlər. Bizi də ataka verə bilərlər. Yəni bir iki dəfə olmuşdu ki, belə. Bəli. Yəni çəkiliş, yəni onlar görüntülərlə bilirlər ki, hansı ərazidir təqribən və oranı hesablayıb hədəf alırlar və bu təhlükəsizlik baxımından çox ziyan verici olduğu üçün biz onu dərhal silirdik. Yəni bir iki dəfə olub daha sonra bizə məlumat verilib ki, bu səhv bir addımdır, təhlükəli bir addımdır. Biz onu silmişik. Yəni ondan sonra belə bir şeylə təkrarlanmayıb. Bizə qarşı bir mənalı münasibəti olan çoxlu məşhurlardan, dünya məşhurlarından haqqımız müharibənin haqqında və bizi günahkar olan görək, günahkar olaraq göstərən fikrimi çox qarışıq ifadə eləmədim. Okay. Yəni belə deyim ki, yəni bizi günahkar göstərən dünya məşhurları var idi. Onlardan biri də Elton John idi. Onun altında da çox belə qəşəng yağlı bir rəy yazmışdın. Nəyi dəyişdi səncə o? Tək mən deyildim, mən bilən bir neçə nəfər biz də yazdı. Biz sadəcə mənim rəylərim niyə çox qabağa gəlirdi? Onun top like olunurdu o. Bəli, top like o da yəni mən auditoriyama müraciət edirdim ki, gəlin like eləyin. Gəlin like eləyin, qalxsın yuxarı. Və onlar like, mənim məşhur sözüm var da getdim. Bir də ora işarə qoyurdum ki, bomba şey, raketa qoyurdum ki, yəni getdik. Və o qalxanda insanlar birinci onu görürdülər. Yəni hər kimin postunu birinci onu görürdülər, oxuyurdular. Mən də ingilis dilində yazırdım. Bilirsiniz, bu məşhurlar, məşhurlar. Sözün əslində mənasında heç xəbəri yox idi, vəziyyət nədir, nə idi. Heç bilmirlər Qarabağ nədir, məsələn Azərbaycan nədir. Valla bilmirlər. Sadəcə olaraq o məşhurların dostları var, tanışlar, əhatəsi var ki, məsəl üçün, kimsə məni yaxından tanıyadım, xahiş edir ki, bunu paylaşdı, bunu şeylə. Məsələn, sən də ona güvənib paylaşırsan. O da, məsələn, mən şəxsən araşdıraram. Bu araşdırmır, bunun üçün vecinə deyilir. Üçün. Buna belə təqdim edirlər ki, bu xeyirxah bir işdir, bu yaxşı bir işdir, no war, yəni müharibəyə son. Daha demirlər, bu heç özü də araşdırmır. Nə vaxtı var, nə həvəsi var, nə marağı var da bunu araşdırmağa. Bəzi hallarda, yəni bu dost gəlib sənə çıxışı varsa, ermənilərin orada bu işdə yaxşı lobiçiliyi var. Yəni hər yerdə əlləri var idi. Bu Kim Kardashiana, məsəl üçün, birinci nömrə bir ermənidir, belə çıxır, məşhur. O özü Malitona deyə bilər ki, paylaş. Və yaxud mən paylaşım, sən də paylaş. O da dostu axı bundan, məcburən paylaşacaq. Çünki onun üçün onun erməni dostunun belə deyək, xahişi bütün dünyadan vacibdir. Yəni orada nə baş verir, mənə maraqlı deyirəm. Mən bu xahiş edibsə, mən eləməsəm, sabah mənə inciyəcək, sabah mən xahiş edirəm, o mənə eləməyəcək. Yəni bu məsələlər var. Yəni onların paylaşımlarına çox da belə həssas yanaşmaq lazım deyil. Yəni sadəcə bu bilmədən soyuqqanlı proqramat bu hesablanmış bir addımlardır ki, biz onları ifşa edəndən sonra artıq onlar reaksiya görəndə ki, o bu nədir? Mən nəyisə yanlış bir hərəkət etmişəm. Pozurdular. Elton John da belə elədi. Hamısı pozdular və üzrxahlıq etdilər. Bəli. Yəni o da onu göstərdi ki, yəni bu adi bir iş deyil. Ondan sonra onlar başladılar ki, abi mən nəyisə səhv addım etmişəm, biabır oldum, nə bilim, belə oldum. Üzrxahlıq edirlər ki, sonra deyək, sən mənim nəyə imzalanmışsan? Yəni sən bu nə idi də? Mən altın üzü bilə bağışla məni. Yəni bizim bu işimiz, ifşa etməyimiz ona təkan verdi, köməkli göstərdi. Mete bir dəfə demişdi, keçən dəfə danışanda. Bu burada deməyib, onu araşdıranda demişdi ki, o deyir hətta ermənilər Kim Kardashiana da sahib çıxırlar. Həqiqətən, çünki ondan informasiya aləti kimi istifadə edirlər dünyada. Bəli, bəli, bəli. Yəni onlar hər bir yəni xırda və böyük vasitələrdən istifadə edirdilər ki, amma azərbaycanlılar da, yəni səhv eləmirəmsə azərbaycanlı oğlanlar bir neçə uşaq, uşaq dediyim, yəni kruq. Erməni fondu adı ilə pul toplamışdılar. Belə bir hadisə olmuşdu. Yo, ola həbər olmuşdu. Deməli, onlar fond yaratmışdılar. Pul orası neçə min? Neçə? 130 100 minə kimi. 100 min dollara qədər pul toplamışdılar. Toplamışdılar, ha. Ora yardım adı ilə.
Qayıtmaq istəyirəm sosial mövzulara. Birinci başlamaq istəyirəm bunun peşəkar tərəfindən ki, sosial işçi deyilən bir ixtisas var. Ki bu ixtisası oxumaq üçün bir 4 il bakalavr təhsil almalısan, ortalama illik təhsil haqqı 2500-dür və Azərbaycanın top universitetləri bu ixtisas üzrə təhsil verir. Hansılardır? Bir çox top universitetləri. Mən İqtisad Universitetini bilirəm bu sırada, Qərb Universiteti səhv etmirəmsə var. Yəni dəqiq xatırlamıram, amma siyahıya baxanda top universitetlər var idi bu siyahıda. Sosial iş üzrə. Sosial işçi kimdir və iş imkanları nə qədərdir Azərbaycanda? İş imkanı. Bilirsiniz, Azərbaycanda əfsuslar olsun ki, sosial işçini, sosial xidmətçini səhv salırlar. Evlər ki, eyni şeydir. Eyni şey deyil. Bəyək siz getirdiniz ki, bu bakalavr oxumalıdır 4 il. Bizdə isə əfsuslar olsun ki, ümumiyyətlə təhsildə necədir də bizdə, universitetdə. Sən müəyyən ixtisası oxuyursan, məsəl üçün, və istəyirsən bura düşərsən. Və orada çalışırsan ki, pulsuza düşərsən, təbii ki. Onun üçün də onunla bağlı, məsəl üçün, 500-600-dir. Və sən toplaya bilmirsən. Düzdür mü? Baxsan, pulsuz hansıdır. Pulsuz hansıdır, ahissu. Ümumiyyətlə, Azərbaycanda təhsil sistemində, universitetlərdə bütün o sistem belə qurulub. Sən üstədiyimi oxuyursan, nail ola bilmirsən, pullu olduğu üçün məcbursan, pulsuzu axtarırsan ki, hansıdır, aha, sosial, davaya, tuda payda, hər şey, bax, diplomam olsun. Sonra deyirlər ki, aha, işsizəm. Və yaxud da gedir oxuduğu sahə üzrə işləmir. Bunlar niyə görədir? Ona görə ki, bu adam öz ixtisası, öz seçdiyi peşə üzrə oxumayıb. Bu məcburan oxuyub. İndi siz təsəvvür edin. Siz istəyəmişsiniz, olasınız, məsəl üçün, kimyacı. Bəli. Və düşmüşsünüz sosial işçiyə. Ona görə pulsuzdur. Sizdən niyə sosial işçi ola bilər? Eyni zamanda digər sahələrdə. Məsələn, tarixçidir, oxuyur, amma idmançıdır. Yəni, belə indi biz araşdırma aparsaq, hə, sizin o dediyiniz top universitetləri girsək, baxsaq, görsək ki, həqiqətən də o sosial işçi kimi oxuyan, təhsil alan da belə neçə tələbə var və onlar neçəsi anlayırlar nəyi oxuduğunu. Sosial işçi birinci növbədə, elə demişəm, humanist olmalıdır. Bəli. Bu birinci növbədədir. Sən təhsildən qabaq birinci humanist olmalısan. Yəni ki, humanizm. Ali təhsilə qədər sən artıq uşaqlıqdan bilməlisən. Sən humanist olmalısan. Bəli. İnsanları sevməlisən, ətraf mühiti sevməlisən, heyvanları sevməlisən. Bu səndə yoxdursa, sən əlaçı da olsan, sən əla qiymətlərlə bitirsən sosial iş fakültəsi, iş institutunu. Bəli. İxtisasını belə. Və sən yaxşı sosial işçi olmayacaqsan. Mümkün deyil. Çünki birinci tələb humanizmdir. Çünki sən insanları işləyəcəksən. Humanizm də olmasa səbir səndə olmazsa, sevgi səndə olmazsa, sən onlara necə kömək eləyə bilərsən? Sən necə kömək eləyə bilərsən? Məsəl üçün. Ona görə humanist, ali təhsilli, deməli, dövlət qurumları ilə, ehtiyatlarla və ehtiyaclar və vətəndaşlar arasında vasitəçi körpüdür sosial işçi. Ha, faktiki olaraq mən öz fəaliyyətimdə sosial işçini təbliğ edirəm və bu işi həyətə keçirirəm. Ona görə sosial işçi təbii ki, birinci növbə humanist olmalıdır. İkinci, bu sahədə peşəkar, yəni tədris alınmalıdır. Daha sonra təlim almalıdır. Ondan sonra işə başlamalıdır. İş imkanları var bizdə sosial işçi üçün? Çoxdur. Çoxdur. Həqiqətən çoxdur. Bəlkə hər hansı bir məsəl üçün də bir təxmini məbləğ deyək ki, ən azı insanlar ixtisas seçəndə daha doğrusu tələbələr, abituriyentlər necə seçir? Nəqdə qazanacaq. Ən az o baxımdan. Əgər sən sosial işə getmirsənsə, sən o sualı verirsənsə, sən artıq sosial işçi deyilsən. Deyil. Da, düzdürmü? Çoxaları biz təmənasız işləyirik, təmənasız kömək edirik də, belə çıxır. Bizdə maaşdan əlavə iş imkanları varsa artıq? Sahə üzrə hər bir sahədə sosial işçi olmalıdır. İstir təhsil, istir səhiyyə, istir sosial müdafiə nazirliyi, hər hansı bir sahədə sosial işçiyə ehtiyac var. Maaş da o qədər olmalıdır ki, insan ikinci iş axtarmaz. Bəli. Bu bir. İnsan sevgi, məhəbbətlə işinə məşğul olsun. O işinə məşğul olsun. Sevsin, sevərək işə getsin. Sevərək işdən qayıtsın. Düşünməsin ki, ay, pulum yoxdur, evimə nə apararam. Bəlkə bir an başqa işinə məşğul olun. Bəlkə gedim orada nəsə bir, o bir də işləyim və yaxud başqa şeydə işləyim, əlavə qazanc qazanım. Bu, insan fiziki
məhv olur. Yəni robot deyilsən axı sən. Sənə də lazımdır ki, normal qidalanasan, normal yatasan, normal durasan, vaxt ailənə vaxt keçirəsən. Bunlar hamısı şərtdir. İnsanın psixikasına təsir edən şərtlər də bunlar. Və sizə belə sarsıntı içində yaşayan insan sabah gedib kimin problemini həll edəcək? Yəni özü problemi içindədirsə, özü əziyyət çəkirsə, sabah sən kimə kömək edə bilərsən və necə kömək edəcəksən və sənin ki köməyin keyfiyyəti nə səviyyədə olacaq? Bunu düşünmək lazımdır. İş yaradanda, iş təklif edəndə bunlar hamısı düşünmək lazımdır ki, o hansı şəraitdə işləyəcək, nə qədər alacaq, harda yaşayacaq. Məsələn bizim pilot layihəmiz var idi, biləsi var Cəlləbadda, sosial işçi layihəsi idi. Biz orada, mən təklif etmişdim ki, deməli, Heydər Əliyev mərkəzləri vardı rayonlarda. Onların iş ofisləri orada olsun. Təklif etdim ki, orada yaxşı, onlar üçün ev götürmüşdülər, yəni kirayə. Bakıdan orada yaşayırdılar. İş yerləri isə Heydər Əliyev mərkəzi idi, biləsi var da Cəlləbadda da. Və əhalini qəbul edirdilər orada, ondan sonra kəndlərə gedirdilər, səfərlərə. Və bu, əslində bu pilot artıq bütün ölkə üzrə həyata keçirilməlidir. Maddi sıxıntılara görə dayandırıldı. Yəni, hər hansı bir proqramın, hər hansı bir layihənin maddi bazası olmalıdır ki, bu davamlı, dayanıqlı olsun. Əks halda bu 2 il, 1 il biz layihələr görürük, qısa müddətli. Başlayır, qutarır və səlam. Sonra insanlar ki, orada yaşayır, problemlər ki, bitmir. Bəs bunu kim işləyəcək, kim bununla məşğul olacaq? Və yarandı pandemiyadan sonra evdə qal kampaniya çərçivəsində mən də işdən oldum və gücümü verdim Instagrama. İnsanlar başladılar yardım kampaniyası, ondan sonra mən də başladım bunlar paylaşmağa və bunlar başladılar həll olunmağa problemlər. Faktı ki, bir məhəllənin, bir küçənin problemini midan story-nə mən həll edirəm. Təsəvvür edirsiniz? Yəni, belə blokçuluq bu sosial Instagram daha başladı böyüməyə. Yəni, sənin sosial fəaliyyətin haqqında o qədər araşdır, o qədər suallar çıxdı ki ortaya. Özün dedin ki, mənə şəxsən bir andan sonra tam səmimi çox böyük yük oldu. Yəni, mən hətta o sosial problemləri... Yəni, bəlkə də hamısını izləməmişdim. Oxuduqca, gördükcə, sosial problemlərdən əlavə cəmiyyətimizin iyrənc hadisələrini gördükcə və yaxud da ki, niyə görəsən belə hadisələr, hələ də belə hadisələrin baş verdiyini gördükcə ki, nümunələr çəkməsəm də olar, ağır təsir edir ki, mən bu insanlarla bir yerdə yaşayıram. Yəni, mən bunu Azərbaycan olaraq ayırmıram, yəni dünyamızın insanı olaraq baxıram ki, bu dünyada hələ də bu cür yəni inkişaf etmiş negativlər var. Sən yəni, danışırıq belə üzündə həqiqətən də bir ruhunda belə deyə bir pozitivlik var. Yəni, bu qədər sosial problemləri bilə-bilə, bu qədər negativin içində necə pozitiv qalırsan? Bilirsiniz, yaxşı sualdır. Çoxu mən bu yaxınlarda bir yoldaşım. Çünki mən yükləndim şəxsən bir ara. Birincisi, hər negativdə pozitiv axtarmaq lazımdır. Bu bir. İkincisi, mən də ilk başlayanda həssas reaksiya verirdim. Artıq emosional reaksiya. Bəli, bəli. Mən və tez inanırdım insanlara. O problemlər ki var, əksəriyyət. Problemləri insanlar özləri yaradır. Əksər problemləri. Araşdırandan sonra mən bunu başa düşürdüm. Amma ilk öncə araşdırmamış mənə pis təsir edir. Çünki mən inanırdım insanlara. Əfsus olsun ki, belə bir cəmiyyət yaşayır ki, əksər insanlar yalan danışır. Bu addım başı birədir. Bir dəfə yalan, iki dəfə yalan, üç dəfə insan başa düşürsən ki, artıq o problemlərin özləri də bir əlavəsi də bir yalandır. Və onların mənbəsi insanlar özləri yaradırlar o problemləri. Və mən başladım artıq buna belə həssas yanaşmamaq. Okey, problem var, şu. Solve the problem, ingilis dedin. Araşdırarıq. Okey. Araşdırarıq. Araşdırırsan, görürsən ki, problem insanın özündədir. Yəni, bu dəfələrlə təkrar olunur. Sən artıq örgəşirsən buna. Sən artıq buna o qədər örgəşmirsən ki, səni heç nə şok etmir. Səni heç nə təəccübləndirmir. Yəni, sən bunu keçmirsən. Amma yenə də problem varsa, o həll olunmalıdır. Amma sivil qaydada. Normal şəkildə.
Əgər sən, məsələn, mən bugünkü gündə dövlət orqanları ilə, hüquq mühafizə orqanları ilə müraciət edən danışanda mən sivil qaydalarla, etik qaydalarla danışıram. Qarşı tərəf bunu normal qəbul edir. Amma vətəndaş özü müraciət edəndə aqressiv, söyüşlə, təhqirlə, hədə qorxu ilə ona görə qarşı tərəf onu dinləmək istəmir. Ya yola verir, çünki ya da qovur. Çünki o da bir insandır yəqin də. Bəli. Yəni, bunun hər şeyin normal qaydası var. Necə olur ki, məsələn, mən də polis saxlayır, düzdür, tez saxlamır. Məsələn, mən Lənkəranda tez-tez gedirəm. Düyənləri posta saxladı. Yəni, mən heç vaxt yəni, kəmər taxıram, yəni, qayda qanım, mənim balım da yoxdur. Yəni, naruşan eləmirəm. Polis saxladı. Maşında da adamlar var, təəccübləndir. Mən içəri normal reaksiya idi. Saxladım, salam. Kənədlər qaydasındadır, nümbəli. Yol vərəqəsində baxa bilərəm. Ben buyurum. Size yaxşı yol. Şu. Ama başqası olsa, niyə mən saxlamısan? Və yaxud da... Egoist qəbul edirik. Niçə sən niyə saxlamısan? Onun işidir, bəli. Ha. Ya da rəis, necəsən? Nə rəis? Nə, sən o rəyin rəisindir, sən belə danışırsan. Yəni, normal mənə heç nə demədi. Sadəcə yoxladı, bıraxdı. Burada heç bir şey yoxdur. Yəni, insanlar qarşı tərəfə hörmətli olsalar, diqqətli olsalar, məncə problemlərin əksəriyyəti elə yerində həll olunacaq. Hmm. Mən buna əminəm. Çünki mənim təcrübəm bunu göstərir. Amma əslər olsun ki, yenə də bu nədən qaynaqlanır? Savadsızlıqdan, təhsilsizlikdən. Çünki cəmiyyətin əksəriyyəti savadsızdır, təhsilsizdir. Ona görə necə davrandığını bilmir, etik qaydaları bilmir. Sivil cəmiyyətdə özünü necə aparmağını bilmir deyə bu problemlərlə üzləşir. Sən ictimailəşdirdiyin problemlər, tutaq ki, məhəllədəki futbol meydançası və yaxud da ki, polis bölməsinin səfələmirəmsə yanındakı o zibil hadisəsi, zibillik belə deyək. Yəni, bu hadisələri sən ictimailəşdirəndə qısa zamanda həll olur. Yəni, səncə bizim ölkəmizdə hamının ictimailəşdirdiyi problem belə, ən azı müraciət etdiyi problem qısa zamanda həll ola bilir. Yəni, hamı video çəkməlidir bunun üçün, yoxsa... Düşünmürəm. Sən bunu çox belə qəşəng şəkildə. O, Barış Manço'nun bir dənə sözü var. Yəni, mən belə baxıram da bunu. Deyir ki, insanların həyatda öyrənməsi olan birinci dil şirin dildir. Yəni, sən onu belə... O, haçardır da. Çox qapılar açır. Bəlkə də o videodakı o səmimi reaksiyalarından, bəlkə də o... Özəlliklə video reaksiyalarını mən çox bəyənirəm. Yəni, o ağacı kəsirdilər, sən... Deməli, ağacı kəsən adama əmir verilib ki, ağacı kəs, oturub kəsir ağacı traktor. Oçular evində. Hə, o maşında da belə deyim. Deyir ki, deyir, ağacı niyə kəsirsən? Deyir ki, mənə deyiblər. Bəs sənin əlin necə kəsir kəsmək? Əlin necə gəlir o ağacı kəsmək? Yəni, sənə deyiblər. Necə əlin gəlir o ağacı kəsməyə? Şəhərin tam ortasında. Yəni, və bu təbii reaksiyalar sayəsində... Hadisələr operativ edib ki, belə hamı gəlir, reaksiya bildirir, yəni qurumlar və s. Bilirsiniz, cəhətdə olur. Bir tərəfdən ona görə ki, mənə danışmaq mümkün deyil. Yəni, bunu silqilə, çəkməklə, yəni bunu ifərə verməklə, bu mümkün deyil. Dalaşmaq? Yox, yəni... Danışmaq? Danışmaq. Tamam. Yəni, razılaşmaq ki, okay. Müəyyən şeyə görə, bəlkə, yox, o mümkün deyil. Ona görə onu bilirlər. Digər tərəf... Yəni, kifayət qədər dövlət orqanları tərəfindən izlənilirəm və reaksiya dərhal olur. Mən artıq bu bir növbədə, bilirsiniz, əməkdaşlıqdır mən buna deyərdim. Yəni, vətəndaş məlumatın daha tez və obyektiv çatdırılması. Məsələn, bir məlumat dolayısıyla yolla sənə çata bilər və yaxud da həmin məlumat müxtəlif insanların ağzından tərif olunmuş qaydada və sonda birən gözəl bir video var və bir 10 nəfər durublar cərgədə qulağına navuşdur kamısının qulağında bir dənə məlumat oxuyur ötürür danışır buna bu məlumatı ona ötürür bu məlumatı ona ötürür. Və sonda ilkin məlumatla sonuncu məlumat ümumiyyətlə əks olur
Yəni bu onu göstərir ki, bu video rolikdir. Yəni məlumat nə biri var ki, direkt birbaşa sənə gəlir məlumat. Biri var ki, dolayısı yolla. Dolayısı yolla gələn məlumat tərif olunmuş məlumatdır və çox hallarda həqiqətən əks və ya həqiqətən uzaq olan bir məlumatdır. Məndən isə birbaşa məlumat daxil olur. Başlıyorsunuz. Və ona da reaksiya dərhal olur. Çünki bu həqiqətdir. Bu bir konkretdir. Yəni vətəndaşdan, yəni orada yaşayandan gəlir bu məlumat mənə. Mən də ötürürəm ictimai, ictimailəşdirirəm. Orada da orqanlar bunları hamısı izləyir və reaksiya tapşırıqlar verilir. Bir növ mən vasitəçi körpüyəm. Vasitəçi körpüyəm. Və siz sual verirsiniz ki, digər vətəndaşlar elektron müraciət edə bilərlər. Və onlar milyonlarla olduğu üçün təbii ki, onların müraciətinə gec baxılacaq. Amma mən bir ictimai bir sim olduğum üçün və mən bunu ictimai paylaşdığım üçün dərhal reaksiya veririm. Bəli. Fərq bundadır. Amma reaksiya var. Biz tolerant deyilik. Biz qəddarıq. Kim deyir onu? Belə bir cümlə yazmışdın. Sən çox dərindən araşdırmışsın. Haçan? Hansı posta görmüşdüm. Yəni qeyd eləmişdim onda. Bəzi hadisələrdə. Ola bilsin ki, hansı bir itlə bağlı idi. Nəsə belə bir təsirli hadisədə belə bir tolerant olmamağımızı bildirən bir reaksiya yazmışdın. Cümlə yazmışdın. Müharibə dövründə mən belə bağlayıram onu. İnsanlarımızın bir-birinə qarşı o şirin, mehriban, ailə münasibəti elə o dövrdə də elə bir qaldı da. Çox uzaq da keçmiş deyil, hamımız bilirik onu. Yəni, il yarım bundan qalıb, hamı necə mehriban. Avtomobil bir-birinə dəydiyi halda, qardaş, canın sağ olsun deyən adamlar. İndi yenə də maşın sürəndə yenə bir-birimizə mübahisə və s. Yəni, belə. Sual nədir? Necə dəyişək? Bilirsiniz, müharibə vaxtında bizi hamımızı, yəni məkandan soxulmayaq, işte xaricdə, işte daxildə hamımız birləşmişdik. Bir yumruq kimi əslində, həqiqətən də bir idik. Bizi nə birləşdirmişdi? Bir amal. Qarabağ, torpaq, vətən. Bu da dəyərdir. Yəni, insanları bir ara gətirən, birləşdirən dəyərlər olmalıdır. Cəmiyyət dəyərlər üzrə qurulur. Bizdə nədir dəyər? Sual. Ona qədər bayaqları mən dedim ki, bizim dəyərimiz humanizm üzrə qurulmalıdır. O humanizm, təsəvvür edin ki, baxçadan, məktəbdən başlayanda, o artıq bir fərd kimi humanist böyüyür. Və sabah sükan arxasında da humanist olacaq. Cəmiyyətdə də, ictimai nəqliyyatda da, parkda da, küçədə də, hər yerdə humanist olacaq. İnsanlara qarşı, heyvanlara qarşı, ətraf mühitə qarşı. Yəni, qayıdırıq sualı ki, necə dəyişək? Uşaqlıqdan. Humanizm aşılanmalıdır məktəblərdə, baxçalarda. Bir-birinə qarşı uşaqlara aşılanmalıdır ki, onlar böyüyəndə belə humanist olsunlar. Və onlara sonra da biz kəməri götürək də, maşın kəmərini. Biz illərlə kəmər taxmayan bir cəmiyyət idik, bir ölkə idik. Düzdürmü? Və piyadalara yol verməyən. Bəli. İndi necə dəyişdi bu? Deyirik ki, bu mümkün deyil, heç kim deyil. Amma elədilər. Avropada belə dəyişdi də. Cərimələr, yüksək cərimələr və təbliğat, maarifləndirmə. Maarifləndirmə bir tərəfdən, cərimələr digər tərəfdən. İkisi bir yerdə cəmiyyəti formalaşdırır, ramkalara salır, çərçivəyə salır. Biri olmayanda, digər olmadı və yaxud da olab işləməyən halda xaos yaranır. Bu qədər sadə. Özəlliklə uşaqlara düzgün tərbiyə vermək lazımdır və bunun da bir əsas periodu 0-6 yaş. 0-6 yaş. O 0-6 yaşda bu dediyin dəyərləri, özəlliklə humanizm dəyərlərini uşaqlara aşılamalıyıq. Mütləq şəkildə. Əsas uşaqlara, çünki o uşaqların 7 yaşına qədər formalaşdığı şəxsiyyət əsasən deyir onun həmişəlik. Əbədi. Ataların sözü var hətta, 7-də nədirsə 70-ində doğdu. 70-ində, bəli. Bilirsiniz, bu 0-7 yaş elə bir ki, binanın fundamentidir də. Fundamentsiz bina inşa edə bilərsiniz? Xeyr. Fundamenti zəif olan bina uzun müddət dayana bilər? Xeyr. Yəni, fundament nə qədər güclü olsa, o qədər də o bina keyfiyyətli və uzun müddətli dayanacaq. Düzdürmü? Ona görə 0-6 yaş çox önəmli bir kritik dövrdir. Çünki gündə heç rayonlarda heç bir uşağı baxıca getmir. Məsələn, mən rayonda vuruşuram ki, ailə ilə ki, uşağı baxıca göndər.
Sosiallaşsın en azından. Bağçaya deyirəm ki, siz bunu nəzərdə saxlamalısınız. Valideynə gündə zəng eləməz. Gəlmirsə zəng eləyin, gətizdirin. Deyin ki, yoxlanmış olacaq, cərimələnəcəksiniz. Bu yoxdur axı. Bağçada yoxdur, məktəbdə yoxdur, maraqlanmır. Uşaq həftələrlə, aylarla gəlmir, maraqlanmır. Amma valideyn bilsə ki, maraqlanacaq, gələb yoxlayacaq, sosialımı kəsəcək, maaşımı kəsəcək, cərimə kəsəcək, nə bilim, inzibati məsuliyyətə cəlb olunacaq, qaca-qaca varacaq uşağını ki, hər şey evdən qalmır. Bir tərəfdən deyirəm ki, bax, uşaq gedir bağçaya, yeməyini verirlər, yatmağı var, digər uşaqla sosiallaşır, ünsiyyətdə olur. Təhsillənir. Valideynin özünə vaxtı bu qalır. Evdə qalıb neyinəyəcək kətdə? Toyuqlarla, əminim, qoyunlarla bu neyinəyəcək axı? Boş-boş yerə vaxtını televizora baxacaq. Bu getməlidir axı məktəbə, bu getməlidir baxıcıya. Özümüz bu həyatı sürmüşsünüz, əziyyət çəkirsiniz. Uşağınızı niyə məcbur bunu şey edirsiniz? Eyni həyatı sürməyə və vadar edirsiniz onu, məcbur edirsiniz. Şimdi niyə bu şansı onun əlinə alırsınız siz? Sizdən nə gedir? Valideynlə danışıram kənddə. Nə gedir bax sizdən? Nə pul gedir, nə bir şey. Dövlət ödəyir də bunun yatmağını da, yeməyini də. Gül kimi də yeyir, rasionu var, oxuyur da, yatır da. Normal rejimdədir bu uşaq. Evdə qalıb neyinəyəcək? Toyuğun dalını qaçır, qoyunun dalını qaçır, televizora baxır, mənasız. Sonra gedir, tuvalətdə siqaret çəkir. Bu valideyn, Azərbaycanda valideyn və uşaq münasibətlərində böyük boşluq var. Böyük boşluq var və nədir çıxış yolu? Bununla əslində komitə var, Ailə Qadın Uşaq Komitəsi. Bununla məşğul olmalıdır. Mən elə təqiq edirəm öz storylərimdə ki, yəni bu boşluq var deyə bizim bu problemlər hələ də həll olunmur. Məsələn, erkən nigahlardır, qohum nigahlardır. Yəni uşağı əvəzinə instituta seçimini valideyn edir. Nə geyinəcək, hara gedəcək valideyn deyir. Evlənməyinə belə valideyn deyir, ki o ən yaxşısını o bilir. Sonra o bədbəxt olur, hə? O boşanır ya da orada bir digər... Xoşa gəlməz, al boş verir. Hətta ciddi fəsadlarla nəticələnən keyslər var. Şiddət, zorakılıq, ölüm. Buna kim cavab verəcək? Ay valideyn, sən hər şeyi yaxşı bilirdin axı. Bəs bunu düşünməmişdin, qarşısını görməmişdin. Belə olacaq. Sən... İnsanın valideyn də olsan, yəni onun ürəyində nə hiss etdiyini bilə bilməsən axı, kimi sevdiyini bilə bilməsən axı. Amma sən həqiqətən öz uşağını sevirsənsə, həqiqətən də sevirsənsə, sən onun seçiminə hörmətlə yanaşmalısın. Bu əsas sevgi budur. Yəni sən uşağın bunu sevirsə, bunu seçirsə və sən uşağına xətir bunu qəbul edirsənsə, bu əsas sevgi budur, əsas hörmət budur. Səhv də olsa belə. Yanında olmaq. Bəli, sənin vəzifən odur ki, sən bunu dəstəkləməlisən, kömək eləməlisən. Məsləhət verirsən, olub üçün qulaq asmasın. Amma sən məsləhəti belə ver ki, qulaq assın, normal tərzdə, bayaq danışdığım kimi. Normal, sivil qayda danışsan, o qəbul edir. Sərt şəkildə, bir əmr kimi versən, qulaq asmayacaq. Həqiqət də olsa belə, doğru məlumat da olsa belə, əmr verici formada olduğu üçün o onu inkar edir, qəbul etməyəcək. Buradan verib qoran çıxacaq. Çünki şey yaranır, uşaqla valideyn arasında sədd yaranır da, o bloklanır, qəbul etmir. Amma sən onu normal şəkildə desən, belə sevgi ilə desən, onun qulağı asacaq. Ola bilsin, həmin an inkar edəcək. Amma gedir və otağında düşünəcək ki, düz deyir də. O nasibətlə belə qurulmalıdır. Bunu kim aşılamalıdır? Bunu aşılamalı dövlət komitəsi, ailələrinə, icmalarına işləyən, sosial işçilər. Bu iş getməlidir rayon səviyyəsində. İcma səviyyəsində, ölkə səviyyəsində gedirmi? Xeyr. Əks halda biz bunun nəticəsini görərdik. Biz nə görürük? İşkəncə, zorakılıq, erkən nigahlar, qohum nigahlar. Xəbərlər gedir, çəkiliş edir. Hə, biz inşanı qaytardıq. Siz nə danışırsınız? Cinayət iş açılmalıdır valideynə. Digərləri başı bunu görüb, örnək görüb qorxmalıdırlar bundan. Çəkinməlidirlər. Sən uşağı bu məktəbdən, 8-ci sinifdən məktəbdən çağırırsan. Sən cinayət iş açılmalıdır sənə avtomatik. Məsəl üçün. Yəni, bu iş kim aparır? Harada aparır? Kağızda bəlkə var, kağızda var. Amma realda yoxdur. Problemlər yığılır, yığılır, top partlayır. Sənə ən çox bu qədər sosial problemləri görən bir, içində olan biri kimi ən çox nə təsir edir?
təsir edir mənə, daha çox təsir edir ki, vaxtın itkisi. Yəni, mən bu dediklərimi 4 il, 5 il bundan öncə demişəm. Özdə proqramla təqdim etmişəm. Yəni, bu, bunu budur, belə olur və bunu dövlət proqramlarına cəlb etmək lazımdır, qəbul etmək lazımdır bu layihələri və dövlət səviyyəsində həyata keçirmək lazımdır. Bunlar vaxtı ki, 5 il, 6 il bundan öncə edilsəydi, biz tamamilə başqa bir reallıqda olardıq bir gündəli. Əfsusda təəssüf edirəm sadəcə. Ona görə ki, yəni dəyərli vaxtı itiririk biz. Mən 2000 Dədə Qorqud Parkı açılanda 2002-ci il idi o. Dədə Qorqud Parkı. 2014 idi, yoxsa 15 idi, nəyəsə, belə. Mən getdim o parkda. Hə, 2014. Mən getdim o parka çəkiliş etməyə, çünki İlk park idi də belə maraqlı dizaynda belə. Göllə, göllü park ilk dəfə idi, katamaran da var. Yerdə 3D dizaynda hətta elementlər də var idi. Mən getdim çəkiliş edim, mən gördüm katamaran. Yaxınlaşdım ki, bəs katamaran sürmək istəyirəm, dedi olmaz. Dedim kim deyir olmaz? Deyir rəhbərlik icazə vermir. Dedim bəs bunu necə qoyublar? Deyir bilmir, açılış da olmayıb, peşinə bilmir. Deməli 5 il ya da 6 il. 6 ildən sonra təkrar getdim, gördüm katamaran sürürlər. Yəni, 6 il ərzində bu katamaran qalıb orada. Halbuki 6 il ərzində bunun katamaran... Pullandır da bu, havayı deyil ki. 5 manatı verirsin, bir dənə kuru qırırsın, qayır. Puldur da bu. Təkrar getdim. Həm pul, həm də iqtisadiyyat kimi baxaq da. Yəni, bu soyğunçuluq deyil. Yəni, o pul sayəsində iqtisadi canlanma baş verir. Eyni zamanda həmin parkın saxlanması üçün xərclənmək olar. Bəli. Yəni, bu... Həm əyləncədir. İnsan gəlib orada parkda nə üçün əylənsin, istirahat etsin. Uşaqlarla katamaran bu gözə bu mədəniyyətdir də. Yəni qayıt park var xaricdə, yəni digər parklarda bu var. Yəni bu mədəniyyətdir, bu idmandır, bu gözəl vaxt keçirmədir. Niyə də yox? Axı var axı bu katamaran. Verin işlədin də bunlar. 6 ildən sonra bu katamaran işə başlayır. Yenə çəkiliş edirəm, yaxınlaşıram. Deyirəm bunun jiletləri hanı bəs? Bu onun jiletləri hanı da bu xilas edici jiletlər. Möhtəşəm cavablar gəlir. Deyir ki, valideyndir də tutardı uşağı. Deməli valideyn özü üzə bilir ki, uşağı tutsun. Bu yazığı da lazımdır. Bu da üzə bilmir axı. Bir də paradoks ondan dedi ki, biz Xəzər böyrümüzdədir dənizi, amma əksər insanlar üzə bilmir. Niyə? Sizcə niyə? Niyə? Hovuzlar yoxdur. Xaricdə var ictimai hovuzlar, ümumiyyətlə hovuzlar. Bizdə var, azdır, özəldir, amma çox bahadır. Hər kəs oraya gedə bilmir. Amma xaricdə var məktəblərin... İctimai havuzlar, maraqlı yanaşma, ictimai havuzlar. Məktəblərin baxçalarının içində bu havuzlar var. Uşaqlar körpə vaxtında havuzda yüzməyə öyrənir. Ona görə heç kim batmır, boğulmur. Ya? Yəni, belə, həm də sağlam böyür. Genləri güc, baxırsan, Avropamsız güclü. Niyə? Çünki uşaqlıqdan aktiv həyat tərzi, yəni bu idman, üzgüçülük, bu hamısı bütün əzələri inkişaf etdirir. Bizə nədir? Ye, kebab, nə məzəl, burt, burt, dirt. Amma belə çox, çox şahəli mənəsi, məsələdir bu təhsil. Bir dənə təhsil kitabla məhdudlaşmır. Yəni, humanizmdir, dəyərlərdir, idmandır, sağlam qidadır, genofond, sən güclü, sağlam genofond yetişdirməlisən. Bunu sən planlaşdırmalısan 10 il, 15 il, 20 il qabaq sonra nə olacaq? Bunu sən indidən planlaşdırmalısan. Yoxsa oturub nə oldu, oldu, olmur axı. Bu yaxında, çox yaxında Bakı mərkəzində klub partladı. Hamımız bunu bildik, reaksiyaları oxuduq və s. Yəni, reaksiyalara qarşı münasibətini demək, soruşmaq istəmirəm. Çünki səni araşdıran, səni tanıyan biri bilər, bilir, başa düşür artıq sən nə reaksiya verəcəksən. Bu qədər insan ölümünə, bu qədər sevinən insanlarla bir yerdə, bir arada yaşadığımıza həqiqətən inanırsan? Bəli, inanıram. Çünki başa düşürəm ki, biz savadsız, təhsilsiz cəmiyyəti yaşayırıq. Ümumiyyətlə, təhsil arxa plana çəkiləndə o boşluğu nəsə doldurmalıdır. O boşluğu doldurur radikalizm. O boşluğu doldurur antihumanizm, rasizm. Bu kimi şeylər doldurur o boşluğu. Və bu nəticədir. Bu, realda nəticədir. Yəni, bugünkü günün reallığıdır ki, bax, faciə baş verib. Bir ara, bir çoxlar bunu dinlə bağlayırlardı. Yəni, Ramadan, mən özüm oruç tutanam, 14 yaşından təşəkkür edirəm. Yəni, mən artıq neçə ildir, 30 ildir ki, mən oruç tuturam. Mən
Amma mən heç bunu bildirməmişəm, heç kimə deməmişəm. Amma adam var ki, oruç tutdu ki, mənə salam verməyəndən sən oruç tutmamısan, sən mundarsan, nə bilim, gic-gic danışmaq. Yəni, bu nədən irəli gəlir? Savadsızlıqdan irəli gəlir. Bunun kökünə baxsaq, savadsızlıqdan bir insan... Özünü ifadə, natamamlıq kompleksi də var. Yenə də təhsilsizlikdir. Təhsil olmayan insan, ümumiyyətlə, heç bir nə mədəniyyəti, nə mənəviyyəti olmur adətən. Yəni, bunun dediyi söz nə olacaq, bunun etdiyi hərəkət nə olacaq? Yenə də kökündə savadsızlıq, təhsilsizlik dayanır. Bugünkü gündə deməli ki, cəmiyyət savadsız, təhsilsizdir ki, əksəriyyəti söhbət gedir. Belə reaksiya biz görürük. Kimi onu dinlə bağlayır, kimi onun şəxsi qısqanclıqdır, məsələn, həyat tərzidir. Görür ki, bu gözəl həyat tərzi sürür, nə bilim, şey, qısqancdır da buna və ona nəsə olanda sevinir. Ah, nəsə oldu. Çünki özü o vəziyyətdədir, pis vəziyyətdədir. Və istəmir ki, kimsə yaxşı yaşasın. Halbuki mən məsələn istəyirəm ki, məndən ətrafımda olanlar daha da yaxşı yaşasınlar. Məndən daha yaxşı yaşasınlar. Daha uğurlu olsunlar. Mən sevinirəm əslində belə şeyləri. Və mən paylaşıram, kimisə uğurunu paylaşıram. Bizdə isə əksinə, məsələn mənim uğurumu heç kim paylaşmaz. Və yaxud da dostumun uğurunu paylaşmır, qısqanır. Məsələn, bu təkcə bizdə deyil, məncə bu ümumiyyətlə dünyada var. Məncə bu bizdə bir balaca bir duzu biraz bəlkə artıqdır. Yəni ümumiyyətlə məncə dünyada baxdığımız seriallarda da, nə bilim dünya tarixini də oxuyanda, ətraf cəmiyyətlərə də baxanda, yəni qabağa gedən insanın ümumiyyətlə dünyanın qloballaşandan sonra haqlının tərəfində olmadığını bilir yalnız, yəni. Yəni bu bizim müharibədə də bunu gör, ən xırda hadisədən ən böyük hadisəyə qədər. Fikrimi unutdum əslində. Sən deyirsə sözünü kəsdin, fikrimi unutdum. Dünyada var bu. Dünyada var bu, onu demək istəyirəm. Yəni təkcə bizdə deyil, amma bizdə də görəndə o belə bir şey var. Bəlkə biz özümüz özümüzü tənqid edə bilərik, amma xarici bizi tənqid edəndə daha çox əsəbləşirik. Sən niyə bizə tənqid edirsən? Amma biz özümüz özümüzdə mən bunu görəndə bir balaca daha çox təsir edir. Mən belə deyim də, fərqli-fərqli platformalarda fərqli-fərqli rəylərlə üzləşirəm. Facebook-da tamam başqadır. Instagram başqa, TikTok kontingent başqadır. TikTok elə bir ki, TikTok-a yığıblar ən qəddarlarını, ən belə savadsızları TikTok-a yığıblar. Yəni mən şərhlərə baxarkən də axı belə baxanda eyni insan TikTok-u da var, Instagram-ı da var. Necə olur axı bu qədər fərq var da? Bu qədər fərq. TikTok-u araşdırsaz, görərsiz ki, dəhşətdir, fenomenaldır. Mən görmüşəm neqativ Instagramda, amma bu qədər TikTok-da gördüyümlərim Instagram mənim üçün cənnətdir. Bəli. Yəni, şəkillər, həyat var orada. Ay, yox, dəhşətdir. Yəni, münasibət və insanların düşüncəsi hamısı savadsızlıqdan irəli gəlir. Düzgün dəyərlər deyil, düzgün düşüncə tərzi deyil. Bu hamısı savadsızlıqdan irəli gəlir ki. Xarici səhifələri izləsən, çox maraqlı kontentlər də var orada. Xarici, da, TikTok-da xaricilər qəşəng maraqlı, əyləncəli kontentlər edirlər. Öyrədici kontentlər. Və trendə çevirirlər. Bəli. Amma bizim də bir dənə Spider-Man gəldi, o da trendə düşdü. Amma biz də TikTok-da trend yarada bildik. Spider-Man gəldi. Spider-Man gəldi. Sən axtarın verilişinə getdin. Niyə? Deməli, onun öncəsi bilirsiniz. Bilirəm öncəsini, yəni qısa şəkildə, bəlkə bilməyən bəlkə var. Bəlkə bilməyənlər var, deyim. Deməli, mən tənqid edirdim, belə sərt tənqidçilərdən biriyəm. Və deyirdim ki, bu və son bir paylaşımda deyirdim ki, bu veriliş bağlanmalıdır. Və həmin paylaşımı bütün media paylaşdı ki, məşhur bloger verilişi bağlanmağa çağırır. Hətta Milli Televiziya Radio Şurasına reaksiya da gəlmişdi. Bu ciddi bir diviziyaya çevrildi. Yəni çoxlulara paylaşdı. Və təbii ki, Xoşxədəm xanım bunu yan keçə bilməzdi bu məsələdən. Tapşırır ki, məni çağırsın canlı efirə. Orada deməli yəni mənə soruşsun ki, niyə bağlansın da bu? Niyə sən istəsən bu veriliş bağlansın? Mən də o verilişə ümumiyyətlə baxmıram da. Mənim xəbərim yoxdur da. İndi epizodu görüb əslində reaksiya vermişdin. Sən epizodu paylaşmışdın. Hə, epizodda idi. 50 şey Down sindromu uşaqla bağlı idi. Mən də deməli bunun prodüseri mənə zəng eləyir. Deyir Salim müəllim, bəli, sizi dəvət edirəm. Hara? Deyir, səni axtarır. Deyir, orada nə işi bu?
Dedi, yox, deyir, siz sosial məsələlərə fikir bildirirsiniz. O da sosial proqramda sizin fikir bildirməyiniz bəzi məsələlər zəruri olar. Biz çox şad olarız sizi görməkdir. Yaxşı görəmdir, problemdir ki, yəni, mən başa düşürəm, nəyə görə, amma ya, canlı yayımdır. Ha, gəlmişəm, buyurun, buyurun, zahirləşiriz. Orada əməli başdı, mənə pusku şey qurulmuşdu, tələ qurulmuşdu, əməli başdı. Mən heç bilmirdim. Çünki orada, məsələn, arxadan canlı, yəni fasilə vaxtı telefondan YouTube-da canlı verirlər. Və oradan da cəmat durub gəlmək üçün şey edirik. Yəni reaksiya, yəni təxribat. Təkləmişlər səni sanki. Əməli başdı. Prodüserlə bu tərəfdən, obusu bu tərəfdən işdi canlı. Yəni həm fasilə arası, onu siz görmürdünüz də. Yox, sən canlı yayım açmışdın deyəsən biraz. Biraz canlı yayım. Sonra mən gördüm, bir dəfəlik belə baxdım arxa, görüm, ah, mən çəkirlər məni. Başa düşdüm ki, deməli, mən coşdurmaq istəyirlər ki, mən özümdən çıxım, nəsə bir söz deyim, bu da düşsün efirə. Amma mən ümumiyyətlə, heç bir efirdə, istər canlı, istər cansız fərqi yoxdur. Mən, yəni, siz mənə təxribat xarakteri suallar da versəz, mənə təxribata söhv getirsəz, mən ona getmərəm heç vaxt. Hı-hı. Mümkün deyil. Yəni, bu keçmişəm, bu məktəb keçmişəm. Bax, belə. Mən də orada başa salmaq istəyirəm ki, bu bir proqram çərçivəsində bütün ölkənin problemi sən necə eləyə bilərsən? Mümkün deyil axı. Ümumiyyətlə, yerində bu sosial işçilər olsa, sosial iş institutu olsa, bu efirə çıxmaz axı. Siz isə camadın şəxsi həyatını şov yaradırsınız bundan. O savadsızdır, o başa düşmür, dərk etmir. Amma sabahları bunun uşağı, o da o kənddə, o icmada ona əl göstərəcək, onu şey eləyəcək. Bir dənə məşhur bir dənə kadr var idi Şamaxıda. Dayday deyir ki, hə, ət məsələsi. Ət məsələsi. Mən deyir, əti yeməyə deyir, pulum yoxdur. Bu bir abur oldu. Getdim tapdım o kişini Şamaxıda. Deyir, utanıram buna görə. Mən deyib də videoda deyir ki, mən deyir, kölə çıxmağa utanıram deyir. Mən deyir, əti... Yaxşı da kişidir özdə. Özə köynə kişilərdən deyir. Bu, mədəniyə belə baxırsın ki. Bu, belə şey başa düşmürlər də. Onları... Ya bunlar da lağa salırlar, onun uşaqlar, uşaq gəlir və deyir ki, mənə belə ət verirlər, giş-giş. Mən başa düşdüm ki, gör nə qədər tragedi. Yeganə xahişim odur ki, onu paylaşmasınlar o video. O video elə paylaşırlar, elə paylaşırlar. Düzdür, mən ona izahat gətirmişəm, edəmişəm. Yəni, sən şu ailənin problemi qaldırırsan, biabır edirsən, sabahlar o necə yaşayacaq, sən necə vecibə deyil axı. O necə yaşayacaq orada? O hansı problemi üzləşəcək? Onun uşağı nə əzəb çəkəcək? Nə utan? Travma daxı bu. Bəli. Bunu heç kim düşünmür. Yox, sən hər problem həll eləmək istəyirəm, onun başqa yolları var da. Amma axtarıram səni, hə, bu onun analoqı Rusiyada da var, Rediminiya, nə bilim, orada. Kimsə itibsə, hə, televiziya varsa. Amma sən bir dənə bundan məhdudlaşmırsan, sən bunu şov çevirmisən. Bəli. 18 plus temalar qaldırırsan, nə bilim. Kimsə sevir, deyirsən ki, gələ, sənin uşağındır, götür, cavab ver, ayıb olsun sənə, uşaq, validin çıxıb deyir, sənə ayıb olsun. Nə deyək ki, üzündən 4 yaş, 5 yaş, yaşda böyük qadını götürüb, oğlu. Sən belə, çox dəhşətli, sən belə şey ümumiyyətlə... Getdin, gördün, yəni verişin içində oldun, səncə? Amma mən, orada mən belə yükləndim ki, valla, bilirsiniz neçə saatlıq verilişdir? Bütün gün orada oldun səfələ. Demək olar ki, bütün gün orada oldum. Mən saat 2-də gəldim, 7-yə kimi oradaydım. 5 saat çəkiliş olar. Dedim ki, su verin mənə, mən su gətirin. Mən yeyənə dedim ki, xaricdim odur ki, su verin. Boğazım quruyurdu, nə qədər danışmaq olur. Özü tək, hər kəsə qarşı. Oturublar ekspertlər və auditoriya. Və Xoşqadam xanım özü. İş o telefonla kimsə zəng edir, nə bilir, nəsə danışır. Mən təsəvvür edirəm ki, bunlara hamısı cavab verməliyəm də. Və belə çıxır, tək başına. Sözün açığı mən o qədər də bilmirdim nəyə görə. Sonra mən başa düşdüm nəyə görə çağırıblar məni. Orada məni istəyirdilər. Sonra açıqlama da verdin, hə? Hə, və onun səhərisi gün açıqlama da verdim. Yəni, amma mən sizə deyim ki, Amma yaxşı ki, getdin. Yox, getdim hədəbi ki, həqiqət ona ibarətdir ki, rayon bütün ölkə, rayon. Hamısı o verilişə baxır. Hətta məni o verişdən rayonda və digər rayonlarda tanıdılar. Mən ora niyə getdim? Ora getdim ki, birincisi öz fikrimi, öz düşüncəmi, düşündə geniş auditoriya, onların auditoriyasını çatdırım. İndi kim başa düşər, düşməz, öz işidir. İkinci səbəb isə onların auditoriyası məni görsün və başını izləməyə. Ola bilsin ki, o auditoriyanın heç olmasa 5%-ni mən marifləndirim, dəyişə bilirsəm, mən üçün böyük bir nəticədir.
Yəni bu iki səbəbə görə mən o verilişə getdim. Və daha doğrusu üç səbəb. Üçüncü səbəb ona görə göstərim ki, mən heç kimdən qorxmuram və gizlənmirəm. Demişəm o sözü, o sözün arxasına dayanıram. Orada da dəstəklədilər məni. Bir ekspert xanım dedi ki, mən sizi alqışlayıram, çünki sən kişi adamsan, sözü demirsən, sözün arxasına dayanırsan. Xanım xanım özü də alqışladı ki, həqiqətən. Bizim münasibətlərimiz normal münasibətlərdir. Baxmayaraq ki, mən tənqid edirəm, mən həqiqət edirəm. Yəni, çox normal münasibətlərdir, isti münasibətlərdir. Hesab edirəm ki, bu normal sağlam münasibətlərdir. Bəli. Yəni, heç kimə tərif yani, söyləmədən. Tənqid çox normaldır, təkir olmadığı halda. Bəli, mütləqdə, təkir başqa şeydir. Yəni, o heç kirə yol verilməzdir. Azərbaycanda ölməyən bir mövzu var. Bu haqda çox danışa bilərik, amma mən qısa. Efirə şortikdə getmişsən. Dəli olmuşlar, deyilsən. Belə, belə. Necə olmuşdu? Mənə zəng gəldilər ki, deyir ki, Space TV-də el bizim, sir bizim, nəsə bir el üçün müəllimin elişi var. Dedi, sizə çağırırıq, sizə dəvət edirik. Dedim, mövzu nədir, deyir, yay yeyimləri. Mən də getmək istəmirdim. Ümumiyyətlə, mən çox verilişlərə imtina edirəm, getmirəm. Deyirəm, ya pul ver, gəlirəm, çünki mənim vaxtım puldur. Bəli. Hə, qabaq tez-tez gedirəm. Ki, çox sağ ol ki, gəldin. Hə, mən dedim ki, mən, deyirəm, yaydırsa, yay verilişlər mövzumudursa, ya yeyimləri. Onda mən şortiklə gələcəyəm. Dedim, nə danışırsınız? Dedim, bax, belə. Dedim, Salim, mənim siz zarafat edirsiniz, bu mümkün deyil. Dedim, mümkün deyil, mən gəlmirəm. Yox, xahiş edirəm. Dedim, yoxdur, gəlmirəm. Dedim, yaxşı. Bunlar danışıblar, iki dəqiqə sonra zəng edir. Orada da təkləmişdilər səni. Zəng edir mənə. Salim, mən biz danışdıq, rəhbərlik razılıq verdi, siz gəlin. Dedim, siz əminsinizdir. Bəli, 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 gəlin. Deməli, bunlar danışıblar ki, evi yoxdur, bu gəlsin, biz onu biabır eləyərik. Bütün ölkəyə biabır eləyərik. Görək, nə gündür, bu cəmaatın qarşısına şortikdən çıxıb. Daha bunlar bilmirlər kim qarşısına çıxır. Mən də çıxdım, gördüm ki, qarış, bu nə, biz şortik geyinirik də onsuz da. Sən bunu nə gizlədirsən? Orada mənim tərəfim saxlayanlar da oldu, təbii ki. Və ümumiyyətlə, adətən, bu mədəniyyətdən, mənəviyyətdən kim danışır, onlara heç xəbəri olmayanlar. Mən orada aparentlər gördüz kimlərdir, kür kim nədən danışır. Amma məqsədim, mən axıra kimi baxa bilmirəm. Məqsədim o idi ki, birincisi o stereotip qırmaq. Yaydırsa, özümü niyə sıxırsan, öldürürsən? Alt paltara çıxmamsan ki, şortikdir də. Dizə kimi nə var ki burada? Sən onsuz şalvarı balağını qatdalıysan da rayonda, düzdür, o da şortikdir də. Kapridir, yəni nə desə. Yəni, bu stereotipi qırmaq üçün kimsə birinci adım atmalıdır. Pioner olmalıdır. Bu, hər hansı bir sahədə kimsə pioner olmalıdır. Yəni, sən efirə bu cür getmək çox maraqlı yanaşmadır, Elton. Yəni, adam... Orada mənə deyir, sual verir. Deyir, sən deyir... Toya deyir, şortin gedərsən, deyir, xeyir. Deməli, toya gedəməsən, 5 milyon nə qədər insanın qarşısına şortin çıxır. Deməli, qardaş, toy nədir? Tədbirdir. Onun dress kodu var. Var. Dress kod nədir? Onu da bilmirlər, nədirlər. Deyirəm, dress kodu var, deyir, bəli, var. Deyirəm, dress kod varsa, mən oraya necə gedə bilərdim? Deyirəm, buradan sizcə televiziyadan dress kodu yoxdur. Deyirəm, dress kod olsa, mən buraya necə gedə bilərdim? Sən mənə necə bura bıraxmışsan, əgər dress kod varsa? Yəni, mənə çox çox şey eləmək istəyirdim. Hə, sağ ol. Kimi qonaq görmək istəyərdin bizdə? His qonaq olub sizdə? Olmayıb. His. Mən xoşlayıram onun mahnılarını. Dinləyirəm. Çox fərqlidir, çox fərqlidir. Həm də onun həyat tərzi o sos uşaq kəndində desə böyüyüb. Desəm bacısı da var, əkiz bacısı var. Yəni Murad Arifin verilişində olub, səhv etmirəmsə. Bu yaxında olub. Popuridir yəni o. Popumuz var. Aha, popumuz var. İndi belə suallar araşdırmamı bəyi belə istərdim ki, o da yəni o qəribə insandır. Yəni, mən hesab edirəm ki, o hələm tam açılmayıb cəmiyyət. Çünki cəmiyyət, yəni, mən istərdim onun reallığını görüm. Real necədirsə, onu görmək istərdim. Hədiyə gəldikdə isə Salihin Amerikadan gətirdiyi, belə deyək, Mercedes-in orijinal avtomobil nişanı var, hansı ki, üzərində Mercedes-in loqosu da öz əksini tapır. Bu loqonu hədiyə qazanacaq. Hansı rəy qazanacaq? Kim ki, bizim danışdığımız bu sosial problemlərlə bağlı ən yaxşı təklifi yazır, həmin təklif bəyənilir və ən çox bəyənilən Salihin də bəyəndiyi rəy Salih tərəfindən həm paylaşılacaq, işıqlandırılacaq, belə deyək,
həm də ki, həmin şəxs hədiyə qazanacaq. Ekskluziv hədiyəni qazanacaq. Şəxsən bir Mercedes-in fanatı kimi mən istəyərdim onu qazanmaq. 2008-ci ya da 9-cu ildə gətirmişəm. ML. ML-in üstündə idi o. Original. Onlar Amerikada qabaqda nömrə olmur. Adətən arxada olur nömrə. 6 ay ola bilə sürürlər də. Təzə maşın olanda ancaq arxada. Qabaqda isə loqo olur. O da hər maşında olmur. Ya adətən heç nə olmur, ya da olanda loqo ilə olur. Yəni bu ekskluziv sayılır. Super. Salih, çox sağ ol. Buyurun, siz sağ olun.